Azərbaycanda mövcud 15 yaşı tamam olmamış Azərbaycan Respublikası vətəndaşının fərdi identifikasiya kartı haqqında qanun ləğv edilir. Adı çəkilən qanunun ləğvi ilə bağlı Milli Məclisin dekabrın 3-də keçiriləcək plenar iclasının gündəliyinə salınıb. Deputatlar 15 yaşı tamam olmamış Azərbaycan Respublikası vətəndaşının fərdi identifikasiya kartı haqqında qanunun ləğv edilməsi haqqında qanun layihəsini müzakirə edərək qəbul edəcəklər. Qeyd edək ki, mövcud qanunvericiliyə əsasən fərdi identifikasiya kartı vətəndaşlara doğum haqqında şəhadətnamə ilə birlikdə verilir. Verilmiş fərdi identifikasiya kartı vətəndaşın 5 yaşı tamam olana dək etibarlıdır. 5 yaşı tamam olmuş vətəndaşa verilən fərdi identifikasiya kartı vətəndaşın 15 yaşı tamam olana dək etibarlıdır. Beləliklə, 15 yaşına çatmamış vətəndaşlara şəxsiyyət vəsiqəsinin verilməsi ləğv olunur.